Xanımlar və cənablar, istirahət etmək istəyənlər və bir sözlə istirahət həvəsində olanlar. Yenə də Azərkeş bol coşquyla, sevgi ilə, həvəslə sizin qarşınızdadır. Hər vaxtınız xeyirli və uğurlu olsun. Bugün də Azardan uzaq, Azərə və onun qonaqlarına yaxın olmaq istəyənlər ekrana daha yaxın əlləşsinlər. Təbii ki, əsas da qəlbləri ilə. Bir qədər fondakı müşahiyyətin və başlanğıcdakı fərqliyin yəqin ki, siz də fərqindəsiniz. Məsələn, 2014-cü ilə biz nəzər salsamız, ilk həftələrdə sizə gözəl aşıq havaları təqdim etdik. Aşıq Əhliman, Aşıq Samirə qonağımız oldu. Az sonra estrada qrupları, pop estrada qrupu, kristal qrupu, xan qrupu qonağımız oldu. Ötən həftə əməkdar artistlər, çox sevilən dəyərli səslər, Gülyaz və Gülya Nağım Məmmədova bacıları bizimlə oldu. Bugün isə daha doğrusu ondan bir həftə öncə biz meyxanaya yer ayırdıq, meyxana həvəskarlarına bir efir təqdim etdik. Bugün isə rəqsi sevənlər və rəqsdən daha da müsbət əldə edənlər ekrana yaxın əyləşin, çünki bizim qonaqlarımız rəqs qrupudur. Elə vaxta qənaət eləyib, bugünkü qonaqlarımız olan Diki Qafqaz rəqs qrupunu mən dəvət edirəm, gəlsin o vəhşilərimiz öz rəqslərini burada təqdim etsin sizə. Gəlib səfa gətirmişsiniz. Deyir ki, Qafqaz rəqs qrupu bugün bizimlə bərabərdir. Bu soyuq silahlarla filan gəliblər də Allah axırın xeyir eləsin. Hoş gəlib səfa gətirmişsiniz. Bir tərəfə siz belə düzlədim, mən sizi təqdim edeyim. Təbii ki, qrup şəklində sizin üçün təqdimat daha önəmlidir. Amma bugün deyir ki, Qafqaz rəqs qrupunda bədii rəhbər, eyni zamanda qrupun ardıcıl dayandısı özünüz bayaq yazdığımız kimi. Qrupun bədii rəhbəri Ruslan, sonra məşqçi Salih, mən doğru söyləyirəm. Qardaş, sən keç. Səhv gəlmişsən ora. Ondan sonra mənim xahiş edirəm, silahımı ardıcılığında, yəni Fuad, Hikmət, Amil, nağarada isə onları müşahidə ilə Elşən və təqdim eləyəcəm sizə bugünkü dəqiqələri mən Azər Süleymanlı. Necəsiz? Mikrofonlar oradadır, ona görə də mən mikrofonu ötürürəm sizə və hələ bax belə təngiyə-təngiyə, səngimədən danışın, salamlayın hər kəsi. Biz də Diki Qafqaz qrupu adından, deməli, Region TV-yə öz minnətdarlığımızı bildirir ki, bizi dəvət ediblər, yəni biz də təşrif buyurmuşuq bura və çox sağ olun, çox minnətdarıq.
ardında dincəlib bitəndən sonra yiyəcəyiz tamaşaçılar. Qardaş, məşqimiz də salamlasın, sonra dostlarla biz irəliyən dəqiqələrdə danışarız. Buyur. İlk öncə bütün tamaşaçıları salamlayıram və bizi bura dəvət etdiyiniz üçün sizlərə dərin minnətdarlığımı bildirirəm. Bu qədər. Çox sağ olun, mən də təşəkkür edirəm sizə. Sığortalıdır, mən baxıram, o qədər də təhlükəli deyil. Bəli, səhətlər var. Mən bir şeyə sadəcə olaraq başa düşmədim ki, qardaş, bu qalxan niyə belə böyük deyə bunu qaldırma, mümkün deyil. Bu qıvraq olsun deyədir. Qıvraq olsun, bu rəqs üçün nəzərə tutulmuşdur. Simvolik yəni qalxan. Bəli. Amma həqiqətən də çox möhkəmli zərbələr öndürürdünüz. Həm də onun ölçüləri olur müxtəlif. O soyuq silahın növlərindən asılı. Soyuq silahın növləri biraz da təhlükəsi artıqca çalışırıq bacardığımız qədər qalxanın sahəsini biraz da böyük etdirək. Ekran qarşısında sən hər şeyə ekranı artıq yönləndirirsən. Nə ekran? O tərəflər bizə aiddir. Siz soyuq silahlarınızı anladın. Hərbiçilər kimi siz artıq bu xırdaladınız ya, maşallah olsun. Zəzəcə bir şey qeyd edeyim. Bu qılınclarla oyun çox təhlükəli bir oyundur. Yəni ki, burada zədələnmə ehtimalı %99-dur. Gördüm, elə bir addım belə dedim, nə olar, nə olmaz, öz yerimə ehtiyatlıqdım, bir qədər çəkildim. Digər hissələrdə isə yenə də istifadə edəcəksiniz, digər rəqslərdə də. Digər bugünkü repertuarda yoxdur, amma ki, ola bilsin növbəti repertuarlarınızda inşallah olacaq qılınclarla rəqs. Sırf belə deyək, bütün solistlərimiz bu rəqsdə iştirak edəcək. Ancaq qılınclar. Tam heyət deyilsinizmi? Hal-hazırda xeyr. Yaxşı, gəlin belə eləyək də, bu qonaqpərvərlik yaxşı alınmır. Əyləşin, rahlayın yerlərinizi. Elşən, harada əyləşin? İstəyirsən götürsən də gəl, oturacağını bura, nağaran qoy bir kənara və bərabər belə söhbət eləyək. Yaxşı, mən istəyirəm bir qədər izah verəsiniz, bu soyuq silahları da qoyaq biz bir kənara. Ruslan, elə istəyirsən səndən başlayaq. Bir qədər bu Diki Qafqaz haqqında bir məlumat verir bizə. Nə vaxt yarandı bu qrup, kimin istəyi ilə, kimin dəvəti ilə və yaxud da kimin ideyası ilə yarandı? İcazə versiniz, bir Dik Qafqaz haqqında geniş bir məlumat verərdim. Əziz tamaşaçılar, məlumatı verir, bir saat vaxtımız var, sonra sağlaşırıq, gələn dəfə biz rəqsləri təqdim edəcəyik. Buyur qardaş. Deməli, Dik Qafqaz qrupu, daha doğrusu, Dik Qafqaz Lezinka qrupu 2011-ci noyabr ayının 3-dən fəaliyyətdədir. Yəni, dəqiq tarix budur. Noyabr ayının 3-dən. 3-dən, bəli, yaradılma necə baş verdi? Bunun haqqında qısa məlumat verim. Deməli, biz, daha doğrusu mən, Salih və digər bir solist Ramil var. Yəni, o bugün müəyyən səbəblə iştirak edə bilmir. O, üçümüz bir universitetdə təhsil alırıq. Yəni, müəyyən... Hansı universitet? Bakı Dövlət Universitetində. Nə gözəl, süper. Beynəlxalq münasibətlərdə təhsil alıram, tətbiqi riyaziyyat fizikada. Deməli, qrupun toya gedəndə pul işlərinə baxır qardaşımız, riyazi məsələlərinə. Deməli, onun təbliğ işlərinə, beynəlxalq münasibətlər, onun sərgilənməsinə baxır bizim Ruslan qardaşımız. Hesabı işlər məlumdur. Bəli. Maliyyə işlərinə Salih baxır. Təbii. Və biz orada öz fəaliyyət, deməli, ansambl var, sədə ansamblıdır. Milli... Bakı Dövlət Universitetinin nəzdində fəaliyyət göstərir. Nəzdində öz fəaliyyət sədə ansamblı var. Biz orada o həminki ansamblı solistlərindənik. Yəni, hər üçümüz. Deməli, biz orada hansı ki, bu öz fəaliyyətin festivallarda iştirakında, digər yarışlarda, yəni ölkə daxilində olan universitetlər arası keçirilən festivallarında hamısında iştirak eləmişik biz. Deməli, və biz fikirləşdik ki, kənarda işlər görək. Beynəlxalq münasibətlər. Bəli, biraz... Ölkə daxili, ölkə xarici bunu çıxardaq, sirayətləndirək biz yavaş-yavaş. Bəli, fikirləşdik bir dənə qrup yaradaq. Aha. Yəni, hər üçümüz də düzü bu Lezginkanı bildiyimiz üçün, yəni, belə deyək, digər uşaqlardan seçilirdi, yəni, bu oyunumuza görə, bu rəqsimizə görə. Fikirləşdik ki, kənarda bir qrup yaradaq və bu, deməli, buna nail olduq daha doğrusu. Və Diki Qafqazı yaratdıq qrupu. Çox sağ olsun, Salih bu işdə mənə daha yaxından kömək elədi. Belə deyək, mən daha doğrusu sağ qolum hesab olunur, Salih. Sol qolunda, ha? Al-azda sol qolunda, amma işlərimdə sağ qolunda. Sağ olsun, köməkli elədi və qrupu yaratdıq. Digər solistlər, belə deyək, cəlb etdiniz, dəvət etdiniz. Cəlb elədik və ondan sonra biz fəaliyyətə başladıq. Fəaliyyətə başlayanın etibarən bizim, belə deyək, bir il ərzində daha uğurlarımız oldu.
Mən bir klipinizi izlədim sizin. Mənə prodüserim söyləndi ki, bəs belə bir rəqs qrupu olacaq. Belə adı xatırlayırdım, amma bir internetdə axtarış etdim. Bir xanım da sizlə oxuyurdu bəli, orada. Dana xanımdır. Dana xanımdır. Dərbənddən o bizə belə deyə Azərbaycanı təşrif buyurubdu. Hal-hazırda bizim show biznesin müğənnilərindən sayılır. Azərbaycan show. Əməkdaşlığınız davamlıdır yoxsa bir təsadüf bir layihə idi, yox, bir klip idi? Təsadüfi demək olmaz. Biz belə deyək, Tap Dostum verilişində iştirak edirdik. Onlar da, yani daha doğrusu onun prodüseri Lamiya xanım, Lamiya Ələkbər qızı bizdən məndən tanış idi. Yəni ki, bu hansı ki efir məsələlərində. Mənə dedi ki, bəs belə bir xanım var, Dağıstandan təşrif buyurub. Bəs sizlə yəni ki belə deyək, yəni iş birliyi qurmaq istəyirik də ki, yəni siz yəni daha onun mahnılarının formatına uyğun rəqs edirsiniz. Və biz təbii ki, hər cavabı və bu başlanan tanışlıq kliplə hələ ki son sona çatmayıb, yəni ki gedir, yəni ki bizim inşallah layihələrimiz də var, qarşıda yəni ki işlərimiz də var. Yəni biz qərar gəlib bir klip çəkdirək və klip Xızıda çəkilib. Eta Kafkaz. Da Eta Kafkaz klipdir. Belə hələ ki. Bitdi qardaş. Yo, bitmədi, var. Biz də bir qismət danışaqda deyirəm. Yaxın adım uşaqlarda. Bu elə rəqs eləyib gəlib, yorulub bu qədər danışır. Görün, bu oxu, oynamayıb gəlib əyləşsin, nəfəs almadan görün nə qədər danışar dəyiz tamaşaçılar. Maşallah olsun. Sən bir dəqiqə imkan ver qardaşım, hazır fazilə olmuşsun. Buyurun. Mən istəyirəm qrupun digər üzvləri bir kəlmə, bir söz danışsın da. O, bəzi futbol oyunlarında olur, yazılı bütün günü qaçır, ayağa bir topa da dəymir. Bu uşaqlardır, bir kəlmə söz kəssinlər. Nə vaxtdan artıq bu qrupun tərkibində oynayır? Solist olaraq 3 aydır, amma mən bu qrupun elə ki kurslarına yazılmışdım. Yəni Tiki Qafqazın məzunuyam. A, kursları da var. Kursları da var. Bu tətbiq riyaziyyat bölməsi sökür maşallah. Aha. Kurslarına yazılandan sonra yəni ki sonra Ruslan dəvət etdi qrupa, bizə qəbul etdi. Hə. Harsa 3 aydır. Çox yaxşı. Fuad. Belə deyək, bizim Diki Qafqazın nəzdində sənin mikrofonunu mən alacağam əlindən. Diki Qafqazın nəzdində Lezginka rəqs məktəbi deməli mövcuddur. Bu məktəbə istənilən bəylər, xanımlar təşrif buyura gələr, yəni ki gəlib öyrənə bilərlər bu rəqsi və çıxanda faiz alacağam səndən. 6 yaşdan yuxarı və yaş həddi sonsuzdur, yəni ki belə deyək, limiti yoxdur yaş həddi. Qardaş, bir gəlib ki mən oynamaq istəyirəm, mümkün olacaq. Yaxşı, mən istəyirəm mikrofonu biz ötürək Hikmətə. Hikmət, neçə yaşın var sənin? 14. 14 yaşın var. Sən nə vaxtdan artıq Diki Qafqaz? Mən harda 3 ay olar mən. 3 aydır səndə. Solist olaram. Özün nə vaxtdan məşğulsan? 1 il olar məşqlərdə oluram, yəni tələbə kimi. Sonradan 3 ay olar solist. Laf yaxşı və qrupun son 5-i Amil. Amil, neçə yaşın var sənin? 11. 11 yaşın var. Maşallah. Sən nə vaxtdan artıq buradasan? 2 il. 2 il? Qrupdan 2 il. Nə yaxşı. Təqaüdçülərindən deyil, yaşından az olmasına baxmayın inşallah. Az yaşlılardan bizdə, bəli, təqaüdçülərdəndir Amil Mustafayev və digər bizim bir az yaşlımız var. O müəyyən səbəblərdə bugün iştirak edə bilmir. Fərid Səmədov var, həminki klipdəki az yaşlımız odur. Yəni ki, Amil deyil. Əvəzləyir, bəli, hardasa da belə söyləyir. Bəli, müəyyən səbəblərdən o gəl iştirak edə bilmədi. Tam neçə nəfərdir bugün hal-hazırda? Əslində, hal-hazırda biz, belə deyək, natamam komanda gəlib. Yəni ki, tam hamısı gəlməyiblər. Uşaqlar müəyyən səbəblərdən universitet ya öz şəxsi bu rəqslərdə özünü pis göstərmir. Yəni müəyyən təbii ki, bir hissələr var. Onlarda əskiklik yaranmır ki. Yox, sadəcə o biz bura gələndə belə deyək, efir üçün nəzərdə tutduğumuz uşaqlar rəqsi qurmuşuq. Hə, yəni öncədən məşq edib gəlmişdik. Bəli, öncədən məşq edib gəlmişdik. Çox yaxşı. İndi bir icazə versəydiniz, bu məclisimizin başında əyləşib. Maşallah, tam adalarımız kimi biz onun yuxarı başda əyləşmişik, məclisin yuxarı hissəsində. Ritimlərsiz olmaz da, boş-boşuna oynamaq da bir qədər yaxşı çıxmaz. Elşən, bəli. Necəsən, yoldaş? Çox sağ ol, siz necəsiniz? Təşəkkür edirəm, yaxşı olasan. Əvvəl, sən neçə yaşın var? Huya getmə, qardaş, sən. 21 yaşım var. Çox yaxşı. Sən nə vaxtı bərabərsən bu heyətlə? Artıq 5 aydır. Diki Qafqazda
fəaliyyət göstərirəm. O ritimlərin effektini verirlərmi sənə? Bəli, çox gözəl irəliyiş var. Qardaş maşallah sözlə də, ritimlə də necə lazımsa onun qarşılığını verir. Rəhbər də o hədə olmalıdır. Rəhbərə sən oxşuyursan, ay qardaş, belə oturuşundan, duruşundan. Öz zonamızdır ona görə. Çox yaxşı, əslində bütün bölgələr, bütün yerlər bizə doğmadı. Amma bugün təxmini biz təqribi bir rəqəm, necə baxır mikrofonu, al qardaş, al, rahatla, al. Balığı sudan çıxartmasan elə bil ki, gözü qalıb elə mikrofonda. Qardaş, rəhbəri mikrofonun əlindən almaq olar, bıçaqlayacaq bir dəqiqə amnusu. Ümumiyyətlə, tam heyəti dedin ki, bir qədər tam tərkib deyil. Amma ümumilikdə neçə nəfər nisbi bir rəqəm demək olar? Ümumilikdə harbisa 10 nəfərə yaxındır. Yəni, tək oğlanlar. Bizdə qızlar da fəaliyyət göstərir. Yəni, təbii ki, müəyyən uzaq məsafə uzaq olduğunda bu alınmadı. Necə bu dərsinizlə, universitetlə... O sualı qoy, qardaş cavab versin, çək. Universitetlə necə də paralel bu işi yerinə yetirmək, bu fəaliyyəti davam etdirmək? Neçəncə kursdasınız öncə deyin? Mən 4-cü kursdayam. Özü də imtihanların yaxınlaşdı. Bəli. Deməsəydi, ürək partiyalar. Bizdə dərslər səhərsi mən olduqdan, adətən bizim məşqlərimiz ancaq gecələr olur. Ümumiyyətlə, dərs kurslarımız da gecələr olur ki, həm universitet tələbələri, həm müəyyən başqa bir yerdə işləyənlər gəlib bizdə kursda öyrənilə bilsinlər deyə. Qardaş, bəs siz yatmırsınız? Biz, yox. Əslində, bugün cavan vaxtınızdır, o məşqləri bol etmək lazımdır. Əlbət. Sizdə necədir, bəs məktəblərinə yetirə bilirsinizmi? Bizdə səhər simenində olduğuna görə rahat. Qiymətlər necədir o məktəb üçün? Normal. İmtihanlarda keçib 1-2 dəfə oynayırsınız müəllimin qarşısında, sonra bunda beləcə könlünü alırsınız. Adətən müğənnilər belə söyləyirlər. Elə oxumaqla bir təhər yola gətirdim, sizin də rəqslə filan deyəsən. Dostlar, bugün kifayət qədər rəqs qruplar var da. Bir neçə il, məsələn, söyləyim sizə, hərsə 1-2 il öncədən başlayaraq, qəribə bir aktuallıq yarandı. Qəribə bir dirçəliş yarandı bu rəqs səhnəsində, rəqs meydanında. Və kifayət qədər də bugün peşəkar, qeyri-peşəkar, ümumiyyətlə, həm efirdə, həm də və yaxud da internetdə biz qruplara rast gəlirik. Və bu da rəqabəti çoxaldır, rəqabəti gücləndirir. Fərqiniz nədir sizin, yəni fərqiniz nədəndir və nə ilə seçilmək istəyirsiniz, nəyə daha çox ortaya qoyursunuz ki, hə, bizim fərqimiz bax bundan ibarətdir. Bu çoxluqda itib batmamaq üçün sizin avantajınız nədən ibarətdir? Əslində, diqqətlə efirlərə baxsaq, ən çox milli rəqslər yer alır. Bizdə lezginkadır. Demək olar ki, Azərbaycanda 1-2 dənədir lezginka qrup, biz də onlardan biriyik. Və biz adi öz rəqsimizlə, xarakterimizlə, hərəkətlərimizlə çox seçilirik digər rəqqaslardan. Yəni, onların göstərdiyi rəqslərdən. Milli rəqslər tamamilə başqadır, lezginka tamamilə başqadır. Özünüz bilərsiniz. Bu sayıdırız, 1-2 qrup var demək olar ki, bu dəqiq bir rəqəmdir. Yoxsa siz tanımırsınız digər qrupları, tanımaq istəmirsiniz. Yox, yox. Əsas biz tanıdıqlarımız 2 dənə belə bir şeydir, azdır. Azərbaycanda az fəaliyyət göstərir. Bu qədər. Görsən necə qəşəni danışır, deyəndir. Küsüb qardaş danışır. İmkan vermiyiz. Neçə dəfə yaxşı, deyək. Həftədə neçə dəfə məşq edirsiniz? Rejim, məşq proqram. Aslında bu məşqi söyləyə bilər, amma ev yoxdur. Hamınız məşqdə iştirak edirsiniz, cavablaya bilərsiniz. Həftədə məşq, belə deyək, var belə tələbələr üçün nəzərdə tutulmuş vaxtlar, var qrupun məşq üçün nəzərdə tutulmuş vaxtlar. Təbii ki, tələbələr hələ qrupa daxil deyirlər. Onlar ayrılır. Bəli, onlar sadəcə öyrənir, belə deyək. Riyazi məsələlər, riyazi məsələlər. Gəldi gedərlər. Bəli, bəli. Ya qardaş, gəlir, sonra özünüz onu necə istəyirsiniz, sələ yola salırsınız. Əgər istedadı varsa onun, biz bu istedadı nəzərə alırıq və qrupa onu dəvət edirik. İstedadlı tutsa. Amma yox, gəlib, belə deyək, öz üçün öyrən gedirsə, belə deyək, toylar var. Bir sədə pullu dərslər də keçirsiniz də. Əlbəttə. Əlbəttə ki, hər şey pulun üzərində qurulur. Ancaq o qrupun məşqləri... Hər şey pulun üzərində qurulur. Yəni ki, bu rəqs sahəsində əsas məsələ puldur. Hər şey puldur. Bir misal var, deyir, pul hər şeyə qadir bilənlər, özləri də puldan ötürü hər şeyə qadirdirlər, ona görə də hər şey pulun üzərində qurulmayıb. Hə, qardaş? Bu arada ki, qrupun öz məşqləri həftədə 3 dəfə olur. Adətən həftədə 1 dəfə bunun vaxtını daha çox uzadırıq. 4 saat, 3 saat, 4 saatını biraz da uzadırıq ki, effekti çox olsun, yaxşı olsun deyə. Yaxşı, qoy, verilişin də effekti daha yaxşı olsun deyə, bol olsun deyə. Biz ara-sara bir çaylarınızı da dəyişmək üçün, sizə təzələmək üçün vaxt veririk. Kiçik bir reklam fasiləsi ardından canlı olacaq, deyilmi? Ritimlərdə Diki Qafqaz qrupunun gözəl bir rəqsi ilə qarşınızdayıq. Thank you.
Dostlar, aferin sizə. Mən alqışlayıram sizi. Buyurun, əyləşin, bir qədər sakitləşin. Mən o vaxta qədər fikirlərimi bildirəcəm. Reklamlardan sonra salamlayırıq, əziz tamaşaçılar, hər birinizi. Mən nə xoşuma gəldi? Yerləşə bilmirsiniz, deyəsən. Rəqs elə bir növdür ki, artıq orada deyil vücud, sifətin də ifadəsi müəyyən qədər, kifayət qədər mənə hətta söyləyərdim, bir rol oynayır. Bunu üzünüzdə çox yaxşı əks etdirirsiniz. Məsələn, bunu çox bəyəndim. Vücudunuzda hərəkət edən o ritimləri birbaşa öz simanıza da, üzünüzə də sirayətləndirirsiniz. Bu çox yaxşı. Məsələn, Amil elə birinci çanda, belə baxanda yaşı azdır. Amma o qədər belə təbəssümlə o hərəkətləri də birbaşa üzündə də canlandırır. Hətta belə bir gəldi, belə bir jest elədi, sonra getdi. Yaxşı, ətrafdakılara, məsələn, Ruslan, bunlar çox maraqlı bir şeylər idi. Bir göz vurdu getdi dönəndə. Artıq həm sərbəstliyi bildirir, həm rahatlığı bildirir, həm də, nə bilim, ritimlərin də çünki bəlli bir şəkli var. Adicə orada, Ruslan, sən idin, nəsə gəldin, nəsə bir ürək elədin, bir ox da vurdun. Maraqlı idi, məsələn. Bir də sinxron, ən vacib şeylərdən biri də, məncə, bunu siz daha yaxşı bilirsiniz. Eyni anda, eyni saniyədə sinxron olması, bu da çox sayda məşqin. Sinxron rəqsin ürəkdir. Hə, sinxron məşqin ürəkdir ki, eyni anda vursun bütün ritimlər. Canlı idi, mən tamaşaçılara bunu da xatırladım. Elşənin ritimlərinin üzərində qardaşlarımız da oynadılar. Giyimlər də artıq dəyişib. Bunu nəyə görə daha çox eləyirsiniz? Yormasın tamaşaçını, yoxsa sırf hansısa başqa bir səbəb var? Həm tamaşaçını yormasın deyə, həm də ki, belə deyim ki, çerkeska biraz ağırdır. Bəzi hərəkətlərdə bir balaca nitilit törədir. Yəni, balaqları belə söyləyək də. Həm ağırlıq baxımından. Adətən bəzi bizimkilər biz Gürcüstandan alıb gətirdiyimizə görə Gürcüstanda adətən ağır olur çerkeskalar. Burada tikdirəndə yüngül olur. Yüngül material olanda hərəkət eləmək rahat olur. Biz də bu formada daha rahatıq rəqs edəndə. Bax, mən sizdən bir sözlə soruşum. Məsələn, idmançıların normal, məlum bir pəhriz olduğu kimi, rejimləri olduğu kimi, musiqi ilə məşğul olanların, söyləyək, məsələn, müğənnilərin daha çox, onlar səsləri ilə daha çox məşq edirlər, qoruyurlar, yəni bunda müəyyən bir normativlər var. Rəqsdə necədir? Nələrdən mühafizə olunursunuz ən çox? Yoxsa nə gəldiyim, nə vaxt istədim, yatım, durum? Bu nə dərəcədə? Siz, məsələn, diafragma məsələsi, bilirəm ki, sizdə müğənnilərdə olduğu kimi önəmlidir, nəfəsi tənzimləmək məsələsi, zərərli hansısa bir vərdişlər də kifayət qədər pis təsirini göstərə bilər. Nə dərəcədə, məsələn, bu məsələlərdən sortalayırsınız, mühafizə edirsiniz özünüzü? Rəqsdir, bəli. Yəni, siz özünüz də saydınız ki, yəni, digər müğənnilər, yəni, bu rəqsdə də deməli, qidalanma məsələsi əsas məsələlərdən. Yəni ki, belə deyək, yəni, istənilən bir yəni, qidanı yəni, qəbul eləmək də olmaz. Yəni ki, belə deyək, bu yağlı çox yiyib necə çıxır? Yəni ki, o da bəli olmamalıdır ki, yəni sadəcə olaraq qidalanmaya fikir vermək lazımdır. Düzgün qidalanma olmalıdır. Yəni belə deyək, çəki məsələsi də burada əsasındadır. Çünki nə qədər çəki çox olarsa, bir o qədər oyunda problemlər yaranır. Daha doğrusu yəni istənilən bir hərəkəti nümayiş edə bilmir, yəni rəqqas. Ona görə bu belə problemlər yaranır. Həm də fiziki cəhətdən güclü olmalıdır. Həm də ki, rəqsə oynamazdan əvvəl bacardığımız qədər yüngül qidalar qəbul etməliyik. Çünki karbohidratlı da daha tez həzm olunan. Bəli, bəli, daha tez həzm olunan. Bir də ki, gecə əslində yuxuları normalda yatmalıyıq, ancaq gənc olduğumuza görə, bir də görürsünüz, gecələri qalır. İnternet sizi də xəstə eləyib, hə? Hər kəs. Ümumi bəlamızdır bizim haradasa. Bir də mən nəyə öyrənmək istəyirəm? Məsələn, bunun A-sı nədən başlayır? Bir əyanı mən istəyəcəm indi, birinizi biz dəvət edəyək. Əlifbasın A-sı nədən başlayır? Məsələn, rəqslərdə, milli rəqslərdə yanılmırsa, daban pəncə-pəncə birinci halda öyrədilən nüanslardandır. Azərbaycan rəqslərində birinci xod azərbaycanski, yəni Azərbaycan yerişi olur. Lezginkada da adətən bunu iki cür başlaya bilər. Bədənin birinci formasını, duruşunu öncə hazırlayırlar, yanılmırsa. Bəli, bəli, bəli. O, Lezginkanın özünün öz duruşu var, millidə öz. Mimikalarda da elə hər əslində fərqlidir. Gəlin bir əyanı göstərək səhnədə də. Eşən, sən keçməm yerimə. Məsələn, mikrofonu da götürün. Bir nəfər məşqçi olaraq siz gəlin, bir nəfər də əyanı kimsə gəlsin, yəni biz elə göstərək. Bir nəfər üzvlərdən qrupun. Birinci məsələn, bir nəfər söyləyək ki, kursa gəlib, anlaşıb, gəl götürək ki, sıfırdır.
İnsan sadəcə olaraq rəqs etmək istəyir. İlk, yəni, təbii ki, biz burada o müəyyən bir proqramı qısa şəkildə göstərə bilmərik, amma yığcam bir şəkildə. Bəli, Azərbaycan rəqslərində xod Azərbaycan yerişi olduğuna görə lezginkada da əsasən ya xod Çeçenski, yəni Çeçen yerişi və yaxud lezginka, xod lezginka ilə başlayırıq. Biz adətən birinci xod Çeçenski ilə başlayırıq, çünki xod lezginkaya baxanda azca da olsa asandır. Və onu 4 takta olur bildiyimiz kimi. Və indi duruş dediniz birinci. Duruş ilk öncə sinə qabağı olmalıdır və baş düz. Sinə qabağa. Bu şəkildə hərəkəti göstərən zamanda dirsəklərimiz yuxarıda olmalıdır. İndi göstərəcəyik. Birinci o duruşu alsın zəhmət olmasa. Adi duruş, sinə qabağa. Gördüyünüz kimi. Başlayırıq ilk. Bir addımında bu şəkildə dayanırıq. İki. Və fikir veririk ki, dirsəyimiz yuxarı olmalıdır. Arxa əlimiz yumruq şəkildə onurğanın üzərində olmalıdır. Kürəkdə, belə söyləyik. Bel hissəsində. Bəli, üç. Və tam ayaq qoyulur və dörddə və nəzərə alırıq ki, həmişə əllər və ayaqlar bir-birinə çarpaz olmalıdır. Hə, yəni, əgər bu olmalıdır. Sol ayaq belə söyləyək, öndədirsə, sağ dirsək artıq yuxarıdadır. Bəli, bəli, bəli. Bu olur adlanır xod çeçenski, yəni çeçen yürüşü. Ay, sağ olun. Adətən rəqsə giriş, başlanğız bununla başlayırıq. Necə ki, biz biraz söylədik, daban, pəncə, pəncə, milli rəqslərdə. Bəli. Və bundan sonra xod çeçenskini öyrəndikdən sonra artıq bizə müraciət edən tələbəmiz, ondan sonra keçirik növbəti hərəkət kavriyalka, yəni Azərbaycan dilində qayçı adlandırılır. Və onu bu şəkildə olur və bir daban, iki pəncə və sol ayaqla sıçrayırıq, bir, üç daban və dörd pəncə, bir, iki, üç, dörd və burada bədənin duruşunu bacardığımız qədər qamətini düz saxlayırıq. Və müəyyən səbəblərdən bir də görürsünüz. Aşağı nahiyələrdə yuxarıyatdan çıxmışdı tez. Bəli, bəli. Ola bilər ki, həyəcanlandı. Ancaq bunlarla davam elətdiririk. Nə qədər bu fərdi, təbii ki, bütün hansısa bir peşələri, hansısa bir proqramı mənimsəmək bu fərdi bacarıqdan daha çox asıldır. Əlbəttə. Yəni, bunu konkretləşdirmək olmaz ki, bu proqramı mənimsəyəcək istənilən x bir nəfər bir aya. Bu artıq fərdi götürmə bacarığından asılıdır. Və yaxud insan ola bilər ki, gələr onda ümumiyyətlə alınmaz. 50% bizdən asılıdır müəllimdən, 50% də tələbədən. Biz öyrədirik, biz öyrətdiyimizi o əgər məşq gəlirsə, həvəsi varsa öyrənəcək. Etmirsə, rücədə o özünün öz problemidir artıq. Ən yüksək nəticə olur idmanda da olur məsələn də, gəlirlər trenerin yanına söylürlər ki, mən məsələn bu bədən quruluşdan heç rəyə gələnə bilərəm. Hansı ki, heç söyləmir ki, mən bunun üçün nə qədər cəhd eləyəcəyəm, mənim yəni, vücudum buna nə dərəcədə reaksiya verəcək, çünki belə söyləyək, individual və yaxud fərdidir bu, bunun göstərəcəyi reaksiya fərdidir. Yəni, bədən var ki, adicə, məsələn, mən bənzətmə olaraq söylürəm, hansısa bir nahiyyə daha tez effektiv nəticə verir, biceps olsun, triceps olsun və yaxud da digər daha geri qalır, yəni onu daha sürətləndirmək lazımdır məşqini. Yəni, rəqslərdə də müəyyən bu kimi nüanslar yəqin ki, özünü əks etdirir. Ən maksimum, yəni özünü göstərən nəticə, ən maksimum özünü göstərən bir tələbənin nəticəsi böyüsəyir. Hansı müddətə başa ancaq, gəlir? Ancaq belə deyə bilərəm ki, rəqslər yəni öyrəndikcə bitib tükənmir. Yəni hər hansı bir müəllim öz fantaziyasına müəyyən bir hərəkət yarada bilər. Yəni onun bacarığındadır. Bunu hə, o belə gözəl bir cavab artıq əslində. Yəni, bunu yekunlaşdırma olmaz. Əslində normativdə adi orta oynama qabiliyyəti 2 ay ərzində tələbə özü alındıra bilər. Onu istəsə bir ay ərzində də edə bilər. Yəni tək evdə də özü üçün məşğul olsa, yəni həvəsi varsa tez bacaracaq. Necə ki, bizim tələbələrimiz gəliblə bir il boyunca Fuad məşğul olub və 3 ayda artıq bizə fəaliyyət göstərir, 3 aydan da artıqdır. Yəni səhnəyə çıxarmaq olar anlamında belə söyləyək. Bəli, biz adətən bizə gələn müraciət edən tələbələrimizə hamısına baxırıq. Biz ancaq çalışırıq ki, həmin istedadları irəli çəkək. Biz yalnız böyüklərə yox, balacalara da daha çox güc veririk ki, çünki balacalar bizim gələcəyimizdir. Ən az yaşlı, məsələn, biz ən az yaşlı kim olub qrupunuzda? Qrupumuzda ən az yaşlı Fərid olub, Fərid Səməd. Neçə yaş var idi? Hardasa 6-7 yaş arası olardı. Neçə yaşla qəbul olunur ümumiyyətlə rəqslərə? Bizdə 6 yaş, minimum 6 yaşdan və yaş həddi olmur ondan sonra, bir yuxarı. Hə, bəyək dediyimiz məsələ, bəli. Baxın, dözə bilirsiniz, dayana bilirsinizsə, nə gözəl yəni. Bəli. Məsələn, bir nəfər ritimlərlə, bir dəqiqəlik, bir dəqiqə yarımlıq, yəni qrup şəklində izləmək gözəldir, amma solo şəkildə bir nəfəri məsələn, fərq etmir, kim olur olsun, Lezgink. Onun sizin, nə istəyirsinizsə, bir dəqiqə, bir dəqiqə yarımlıq, bir nəfər solo. O, indi məsələn bu göstərdiklərimizi kompleks şəkildə bir nümayiş etdirsin də bizə. Yaxşı mı?
Təşəkkür edirəm. Mən bir söz deyim. Siz daha çox məşğul olan biri kimi və anlayışınız var artıq müəyyən qədər, daha yaxşı bilərsiniz. Yəni sizin artıq məlum bir yaşınız var. Amma mən belə başa düşürəm ki, kənardan bir izləyici kimi deyirəm də, Amilin söylədim də adını, eləmi? Amil. Amilin hərəkətlərində çox yaşına görə bunu təhlil edirəm, analiz edirəm. Konkretliyi var. Nə mənada? Bəlkə də mən fikrimi düzgün söyləməyə bilərəm. O yəni əllərin atılması ayaqlar çox taktla, çox ciddi sərt atır yəni də onu. Birdən anidən kəskin atır və bu çox yaxşı görsənir əlbəttə ki, rəqsdə. Və xüsusən də ləzgi rəqslərində əgər biz söyləyiriksə, özünün istedadı olduğunu göstərir. Məncə onun çox gözəl bir gələcəyi olacaq. Və üz quruluşda gələndə artıq o sifətin girişinə baxasan onun yaxşının qaynayır artıq onu sizi. O üzü bir başqa rəqs eləyir. Və vəhdət təşkil edir. Bədən bir rəqs eləyir. Bu əslində vacib bir nüansdır. Bir şeydə nəzərə çatdırım ki, lezginka adətən fantaziya, biraz da fantaziya rəqsidir. İçindəki rəqsi, içində nə istəyirsənsə onu üzə çıxarırsan. Hə, nəzəriyyəni çox gözəl öyrənib, gəlib onu təqdim edə bilərsən robot kimi haradasa. İçindəkini, bəli, içindəkini üzə çıxarırsan. Amma sən öz naxışınla onu bəli, hər kəsin özünün öz fantaziyası var. Ona görə də hər kəsin müxtəlif stili olur, oynamaq stili. Lezinka ona görə bir daha da fərqlənir. O şirinliyi deyil də biz onu bənzətmə olaraq. Bəli, bəli, bəli. Yəni nə qədər çox sərt bir rəqs belə olsa, o şirinliyi də artıq fərqlənir yenə də. Yaxşı, əyləşək biz davam eləyək söhbətimizə. Elşən, varmı növbəti bir mahnı da? Növbəti mahnımız da bizim canlı olacaq, deyilmi? Maksimum böyük bir heyətlə rəqsi qurmaq, onu məşq etdirmək daha çətindir yəqin ki. Necə ki, qrup şəklində oxuyan, məsələn, müğənniləri də götürəm. Üçünün, dördünün eyni anda, eyni bir yerdə olması, eyni mahnını məşq edib oxuması, bu artıq say artdıqca yük də artır. Bəzən deyirlər ki, bu köməkdir, amma məşqlər baxımından götürsəmiz bu çətinlikdir. İki nəfərin bir rəqsi qurması, onu sinxronlaşdırması daha rahatdır, nəinki 8, 6 və yaxud da nə bilmək, fərqli bir 5-dən yuxarı, 6-dan yuxarı bir sayın olması. Doğrudur. Ümumiyyətlə, belə deyək, bu rəqslərin qurulması, ümumiyyətlə, əsas belə məsuliyyət tələb edir. Yəni, bu qurulmada məsuliyyət tələb olunur. Nəyə görə? Çünki bu sinxronlardır, digər quruluşlardır, daha dəqiq olmalıdır. Yəni ki, bu, belə deyək, xoreografiya daha üstün olmalıdır burada. Məsəl üçün, bir rəqsi, deyək ki, hər hansı bir rəqsi quranda ilk öncə müəyyən quruluş verilir və belə deyək, arda-arda bir qədər işlədikdən sonra o həminki, belə deyək, oradakı səhvləri, belə deyək, biz çıxarırıq. Yəni ki, belə deyək, rəqsi təmizləyirik, bəli. Və sonda, yəni ki, yenə də çoxlu-çoxlu işlədikdən sonra ortaya qəşəyən bir rəqs gündəmə gəlir. Çox yaxşı. Dostlar, Azərbaycan filmlərinə baxırsınız, köhnə Azərbaycan filmlərinə. Baxmışsınızmı? Baxır bəzilərinə. Məsələn, bir neçəsini anı çəkə bilərsiniz yadınızda qalanlarda, köhnə filmlərinə. Əhməd Hardadır. Sonra? Bizim Cəbiş müəllim. O olmasın, bu olsun. Bizim Cəbiş müəllim filan baxmışsınız da, deyilmi? Bizim bir maraqlı bir rubrikamız var. Cavablar yoxdur burada, baxa bilərsən. Ardan belə görəm, gözlərin artıq buradadır. Gəlib qayıtdı. Bizim bir maraqlı rubrikamız var, filmlərlə bağlıdır. Elə bax, bizim Cəbiş müəllimdən biz başlayacaq. Kino sualdır, belə söyləyək də. Diqqətə ötürək biz studiyamızdakı monitora. Baxaq, görürüm, siz necə cavablar verəcəksiniz, rəqs kimi, rəqs kimi aktiv ola biləcəksiniz. Baxaq. İxtiyarım yoxdur, arvadımdan bazarəçi. Niyə yoxdur? Vay, sən biri saldınız yerə. Gəl, bu yana cəhənnəmə şey. Ay, onlar. Hə. Oyun işqəsindir. Xeyr, birinci dəfədir görürəm onu. Yox, sizindir. Allah haqqı mənimki deyil, mən hiç onu tanımıram, mənim şey olsaydı gələrdi yanıma da. Hə? İndüstriyədə də toğuzca kimi bir şeydir. Sahibin görən kimi gəlir yanına. Bu iş mənim yüzümə də baxmaz sən. Ay yoldaş, sənədlərini göstər. Kimi? Sənədlərini. Hə, bax, o nəzarətçiyə neçə sənəd təqdim eləyir? Yadınızda qalıb da o səhnə çıxardır bir-bir sənədləri. Və sadalayır bu nə sənədidir, bu hansı sənəddir, qulağına da pıçıldayır bəzi yerdə. Neçə? Nə var, Komsomol sənəd? 6 nəfərsiz, bir deyin görək. 2. 2? Amir, sən neçə deyirdin? 2. Sən də 2 deyir, 2 nömrün axı, yox. Sonra neçə? Üçümüz də 2 deyirik. Bu tərəf nə qədər? 4? Bu 3 sənəd, mən bildiyimə görə 3 sənəd olmalıdır. Hə? Nəxş, sayıq onda, baxaq ardınca. Ay yoldaş, sənədlərini göstər. Kimi? Sənədlərini. Bax, bu mənim azad olmağım haqqında kağız. Bir. Bu arayış. İki.
Bu da benim grijim. 3. Gripki. 3. Yani ayakta gezeriz. 4. Bu da iki, sizin iki semde taş var. Ham yazıyor. 5. 5 lira. Deyəsən siz o 3 sənəd, siz 2 sənəd verən yerindən sonra durub getmişsiniz mənim qarşısında. Səbr eləyin baxın axıra qədər. Bir də o olmasın bu olsun da adını söylədiniz, deyilmi ki? Bəli. Baxmışıq. Yaxşı, o filmdən də sizə bir sual verək. Məşədi İbadla bağlı bir sual olacaq. Gəlin baxaq. Xanım, sənin ki saçın bu qədər qaradır. Yəqin sən də mənim kimi həna qoyursan, hə? Xeyr, həna qoymuram. Mənim başım hələ ağarmayıb ki. Qocalmayıb ki həna qoysun. Xeyr, xeyr. Xanım, mənim də saçım ağarmayıb. Mən saqqalıma həna qoydum, qoymadım. Həmişə qapqarı şəvəkmidir. Ancaq bir nə adət kərdi olmuşam. Allah ölənlər bizə rəhmət eləsin. Mənim rəhmətli yanam deyərdi ki... Nə deyirdi Məşrəd İbadın rəhmətli anası? Xına ilə bağlıdır, həna ilə bağlı bir söz deyir əlbəttə ki, bu söhbətin geçişatına uyğun. Bir ipucu verim sizə. Keçəl başda ağıl olmaz. Keçəllər indi gəlib ağlını çıxardacaq qardaş sənin başından. Bu... Yəni ki, o anasının sözünü deyir. Var atalar sözü, var el sözü, var Ruslan sözü. Qardaş özündən yeni bir ideologiya kəşf edir. Baxaq. Mənim rəhmətli yanam deyərdi ki, hənamın vaxtı keçəndə başım ağrıyır. Amma çox vaxtı elə deyirlər ki, sən deyirsən ağıl olmaz. Belə bir fikir də var ki, deyirlər ki, çox bilənin, çox oxuyanın fikir verirsən, saçı tez sökülür. O da düzdür. Yüksək bilik ağıl göstəricisindəndir. Yəni, və üçüncü, bizim sonuncu filmimiz Tütək səsindən olacaq. Baxaq ona da sonra biz davam eləyərik. O evdə qapıdan girən yerdə, sol duvarın dibində sandıq var. Nə saxlasa yaxşıdır o sandığın içində? Yox, Elşən nağarasını qoymuşdular. iPhone ola bilər. Hə, o vaxtı var idi da. Yenidən təkmilləşdirdilər, təqdim etdilər. İnşallah fikriniz nədir? Nə saxlayırlar sandığın içində daha çox? Yaylıq? Öpək də deyirsən, hə? Biz elə Elşən fikrini yazıq. Yaxşı, baxaq da dostlar, baxaq görək sandığın içində nə olub. Nə saxlasa yaxşıdır o sandığın içində? Pul? Məktub. Bəli, məktub. Hərbidən gönəl. Bizə də bir məktub var və bu məktubda deyilir ki... Bəlkə bərabər oxuyuruq Elşənlə. Bu məktubda bizə yazılıb bildirilir ki, reklamların vaxtı, reklamların ardından biz yenə də Diki Qafqaz Rəqs Qrupu ilə qarşınızdayıq.
Təşəkkür edirəm dostlar. Mən bir məqama da fikir verdim. Ekspront məqamlara da kifayət qədər yer ayırırsınız. Məsələn, adicə rəqs gedə-gedə yaxınlaşır. Ursan sən idin deyəsən, Amilə son anda yaxınlaşdın, yoxsa sən? Bilirəm, heç kəsin də hal-hazırda danışma iqtidarında deyil. Ursan, başqa vaxtı, bax sənə deyirəm ki, danışma. İndi ürəyim istəyir ki, sən danışasan. Mikrofonların ikisini də sənə təqdim edirəm və ürəyin nə qədər istəyirsə, buyur danış. Bunlar... O, yox, deyən danış. Ona görə. Hə, bilir ki, qardaş, yerində söz desin ki, onu hər kəs eşitsin. Belə deyək. İmprovizələr olur. İmprovizələr. Nə dediniz ki, yəni qulağına nəsə bir söz deyək. Hə, improvizələr eləyir. Ya onlar nədir? O qızışdırıcı bir, belə deyək, xüsusi bir əlamətdir. Duzu istiyor, ədavasıdır. Yəni belə deyək, xüsusi bir dəstək verirəm yəni ki ona. Yəni orada heç bir söz deməyəm. Sadəcə olaraq qışqırıram və görürəm qardaş, görürəm. Niyə səbləşirsən ki? O bitib o dəstək. Sənə sənlidir. Hə, yaxşı mənada bir qədər huya gətirirsən də, bir qədər də o söylədiyim kimi. O dəstək çox lazımdır. Adicə o kənarda dövrədə belə söyləyək də, bu hansısa bir məclisdə olsun, hansısa bir şənlikdə olsun, ətrafdakılara görə rəqs edənlərin də əhvalı çox dəyişir. O rəqs nömrələri də çox dəyişir. Effekti yəni söyləyirəm. Çox yaxşı dəstək eləsələr, alqışlasalar, huylasalar və görürsən ki, artıq oynayanlar daha yaxşı 2-3 qat artıq nümunə göstərirlər. Amma publikada sakit olanda reaksiya verməyəndə görürsən ki... Bununla bağlı bir az məlumatı. Biz adətən toylara gedəndə, ümumiyyətlə toylara iştirak edəndə, bu əsas roldur. Yəni ki, əsas rol oynayır. Belə deyək, hansı ki iştirakçılar, kənardakı, ətrafdakılar. Yəni onların reaksiyası böyük bir amildir. Yəni ki, rəqqaslar üçün. Yəni ki, burada böyük bir, nə qədər ki onlar belə deyək, canfəşanlıq göstərsələr kənar, nə qədər belə deyək, küy yaratsalar, yəni ki, rəqqaslar üçün, rəqqaslar bir o qədər daha, belə coşacaq. Deyək, coşacaq, bəli. Daha coşqun bir rəqs nümayiş eləyəcəklər. Yəni, bu əsas amildir bizdə. Qardaş hələ soyumuyub, bütün hərəkətlərində də onu əksək. Yox, onlar lazım deyil. Yaş, əyləşək, mikrofonun biri məndədir, buyurun, kimin ürəyi doludursa, buyur, əyləş, Elşən. Əyləşin, əyləşin, bizim son dəqiqələrimiz qalma, ona görə də sonda biz mahnı ilə rəqs ilə bitirəcəyik. Əziz tamaşaçılar, bugün Diki Qafqaz rəqs qrupuydu bizim qonaqlarımız. Bir həftə meyxanaya biz həsr etdiyi bu dəqiqələri, aşıq havalarına, estrada musiqisinə, bugün isə rəqsə biz yer ayırdıq. Qonaqlarımız arasında Diki Qafqazda, mən bir daha söyləyirəm ki, Bədi rəhbəri qrupun Ruslan, məşqçi Salih, Fuad, Hikmət, Amil və Elşən Nağrıda onları müşahidə eləyirdi və mən Azər Süleymanlı idim sizinlə bərabər. Sonda sadəcə olaraq söyləyirəm ki, rəqslərin tarixi ta qədimlərə çıxır. Hələ o qədim dövrlərdə belə insanlar rəqs olan maraqlarını bugün siz də təsdiqləyəcəksiniz ki, hələ o daşların üzərində o artıq rəqs ornamentləri öz əksini tapıb. Bu da ondan irəli gəlir ki, rəqslər insan özünü bilib-biləli bizim həyatımızda var və hərəkətlərimizi sadəcə olaraq daha da səliqələşdirib, təmizləyib rəqs şəklində bugün gündən-günə müasirləşdirərək sizə təqdim edirik. Qoy sizin də həyatınız həmişə gözəl ritm ritimlər bürüsün və bu ritimlər həmişə sizin yaşlılığınıza, xoş əhvalınıza işləsin. Özünüzə yaxşı baxın ki, yaxşı olasınız. Görüşmək ümidilə gözəl bir rəqslə hələlik deyirəm.
çıkmış.